Salam aleyküm dostlar, hər vaxtınız xeyir olsun. Bugün yeni bir video ilə sizlərin qarşısındayam. Bəli dostlar, başdan da bəlli olduğu kimi sizə bugün şəkəri həyatımızdan çıxardandan sonra bizə nə dəyişikliklər olacaq, o barədə bir video hazırlamaq istədim. Şəkərin ziyanları həddən artıq çoxdur. Buna misal olaraq şəkəri biz həyatımızda çox qəbul edəndə diş çürüməsidir, üzümüzdəki sızanaqların artmasıdır, şəkər xəstəliyinin yaranmasıdır, tip problemlərlə bizi üz-üzə qoyur. Ona görə də mən də bu videonu hazırlamaq istədim. Belə videoların gəlməyini istərsinizsə, video bəyənib, kanala abunə olaraq mənə dəstək olmağı unutmayın. Elə isə keçək videomuza. Bəli dostlar, ilk özünüzdə hiss edəcəyiniz dəyişiklik diş çürümənizin azalmağını görəcəksiniz. Şəkəri biz çox qəbul edəndə dişimiz çürüyür. Bunun səbəbi isə şəkərin tərkibində olan maddələr bizim dişimizin üstündəki qoruyucu təbəqəni məhv edir və dişimizin çürüməyinə səbəb olur. Ona görə də şəkəri nə qədər tez tərk etsə, o qədər bizə xeyri var. Bəli dostlar, ikinci özünüzdə hiss edəcəyiniz dəyişiklik ağız qoxunuzun düzəlməyini hiss edəcəksiniz. Əgər ağzınızdan pis qoxu gəlirsə, bunun səbəbi şəkəri çox istifadə etdiyinizə görədir. Çünki şəkəri biz bədənimizə qəbul edəndə şəkərin ağzımıza bıraxdığı pis maddələr ağzımıza qoxu yaratmağa səbəb olur. Bəli dostlar, əgər üzünüzdə pişikdir, qara ləkədir və yaxud da lazımsız ləkələrin çıxmağının səbəbi daha çox şəkər istifadə etdiyinizə görədir. Amma siz şəkəri həyatınızdan çıxardandan sonra görəcəksiniz ki, üzünüzdə pişikdir, qara ləkədir, bunlardan heç birindən əsər əlamət qalmayacaq. Bəli dostlar, özünüzü gümrah hiss edəcəksiniz. Belə deyim də, şəkəri biz bədənimizə qəbul edəndə beynimizə xoşbəxtçilik hormonu salgılanır. Amma bu, həyatımızdan çıxandan sonra düzdür, 1-2 gün insan şəkəri həyatımızdan çıxartdığımıza görə əsəbləşir, arıxır. Amma bir müddətdən sonra özünüzdən asılı olmayaraq enerjili, gümrah olacaqsınız. Bəli dostlar, əgər arıqlamaq istəyirsinizsə, şəkəri həyatınızdan çıxarmalısınız. Çünki əgər siz şəkəri çox istifadə edəndə həm sizə artıq yağlanma yaradır, həm də ki, arıqlama barəsində sizə problem yaradır da. Ona görə də çalışın şəkəri tez bir zamanda həyatınızdan çıxarın. Əgər siz şəkəri həyatınızdan çıxarsanız, həftədə ən azı 2 kilo arıqlayacaqsınız. Bəli dostlar, gözünüzdə görmə qabiliyyətiniz daha yüksələcək. Əgər siz özünüzdə göz zəifliyi hiss edirsiniz də, bunun səbəbi şəkəri çox istifadə etdiyinizə görədir. Çünki şəkəri çox istifadə edəndə üzə gedən damar yolları şəkər maddələri tərəfindən tıxanır və göz görmə zəifliyi əlamətini ortaya çıxardır. Ona görə də çalışın şəkəri az bir şəkildə istifadə edin. Bəli dostlar, şəkər xəstəliyi riskiniz azalır. Şəkər xəstəliyi onsuz Azərbaycanda demək olar ki, 200 mindən çox insanda yaranan problemdir. Bunun səbəbi də ki, şəkəri çox istifadə etdiklərinə görədir. Ona görə də çalışın şəkəri həyatınızdan çıxardın. Əgər şəkəri həyatınızdan çıxarda bilmirsinizsə, ən azından gündəlik 30 qrama yaxın şəkər istifadə etsən sizə yetərincə bəs edər. Beləcə videonun sonuna gəlib çatdıq. Yenə də deyirəm, şəkər özü də bir adətçilikdir. Nə qədər ki tez həyatınızdan çıxarsanız, o qədər tez sağlamlığınıza qovuşacaqsınız. Kimin nə sualı olarsa, mənim Instagram bölməsini də direktə yazaraq bildirə bilər. Video bəyənib, kanala abunə olaraq mənə dəstək olmağı unutmayın. Gələn videolarda görüşənədək.